Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks hücum əməliyyatına başlaması barədə qərar verilib. 27 sentyabr 2020-ci il. Ədalətin bərqərar olmasını bir nəfər kimi gözlədiyimiz tarix gəlib çatdı. Mərd oğullarımız bir nəfər kimi vətən uğrunda yola düşdülər. Bir nəfər kimi mübarizə apardılar. Zəfər naminə şəhid oldular. O tarixdən bir il keçdi. Onların, məğrur şəhidlərimizin anım günündə yad edirik nöqtə az ünvanı ilə web sayt yaratdıq. Vətən müharibəsində həyatını itirən 3000-ə yaxın şəhidimizin hər birinin adını, soyadını, şəklini bir-bir bu saytda topladıq. Və hər kəsi şəhidlərimizi bir nəfər kimi yad etməyə səslədik. Onları tanıdıq, hər kəsə tanıtdıq. Web saytda 500 bindən çox giriş edildi. Buradan 300 binə yaxın şəkil yükləndi. Sosial şəbəkələrdə yad edirik hashtag-i ilə 1 milyon yarımdan çox insana çatdıq. Yad edirik deyərək, onları çatdığı ən uca məqama, şəhidlik zirvəsinə layiq yad etdik.